Salyanda ümumili lider Heydər Əliyevin doğum gününə həsr olunan Gülbayramı Ulun Dərin abidəsini ziyarətlə başladı. Bayram iştirakçıları sonra uşaqların əl işlərindən ibarət sərgiyə tamaşa etdilər. Ulu öndər Heydər Əliyevin, dövlət başçısı İlham Əliyevin güllərdən hazırlanan portretləri, müxtəlif süjetli gül kompozisiyaları maraqla qarşılandı. Sonra Heydər Əliyev mərkəzinə gələn tədbir iştirakçıları Ulu öndərin həyat və fəaliyyəti ilə bağlı eksponat və sənədlər, Salyana səfərlərini əks etdirən şəkillərlə tanış oldular.